Diqqət, Qurban Bayramı ilə əlaqədar rayona getmək istəyənlərin nəzərinə. Qurban Bayramı ilə əlaqədar qeyri-iş günlərini rayonlarda keçirmək istəyən Bakı, Sumqayıt və Abşeron sakinlərinə xəbərdarlıq edilib. Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqədar Şöbəsinin rəisi polis polkovniki Kamran Əliyev açıqlamasında bildirib ki, rayon qeydiyyatı olan vətəndaşlar bölgələrə gedərlərsə, onlar yenidən Bakıya buraxılmayacaqlar. İnsanların sağlamlığı təhlükə altında ola bilər. Kimsə olduğu yerdədirsə, həmin şəxs bilməlidir ki, iş bağlanırsa, uzun müddət işləməyəcəksə və rayona gedərsə, artıq bayramdan sonra geri qayıda bilməyəcək. Söhbət rayon qeydiyyatında olanlardan gedir. Bakı qeydiyyatında olanlar ümumiyyətlə rayonlara gedə bilməz. Onlar postlardan mütləq geri qaytarılacaqlar, deyə Kamran Əliyev sərt xəbərdarlıq edib. Xatırladaq ki, dəfələrlə belə anlarda xəbərdarlıq edilməsinə baxmayaraq, insanlar rayonlara getmək istəyiblər və postlarda cərmələnərək geri qaytarılır.